Hər kəsə salam. Bu gün mən sizlərlə özəl günlərin, bayramların şahı olan, hər kəsin sevdiyi, hər kəsin etmək istədiyi şah plov hazırlayacağam. Ərzaqlardan qaynatdığım əti götürmüşəm. Qavalı, yəni alça, qaysı, kimiş, soğan, şabalı, kərə yağı və yuxa götürmüşəm. Hər birindən götürdüyüm ərzaqları videonun alt qismində qeyd edəcəyəm. Soğanları ə, mən uzununa yox, eninə götürürəm və uzun-uzun incincə doğrayıram. Ə, bu formada doğrayanda soğanlar daha nazik və bir-birindən daha indi görəcəksiniz, yaxşı ayrılır. Soğanları doğrayıram. Əlavə edirəm dağ olmuş yağın üzərinə. Onları ıı, biraz öylənə qədər, rəngini dəyişənə qədər qovururam. Artıq rəngini dəyişib, indi sarı kökünü əlavə edib, duzunu əlavə edəcəyəm. Və üzərinə töstlətdiyim, yəni bişirdiyim əti əlavə edəcəyəm. ətinin də rəngi dəyişənə qədər soğanla birlikdə qovururam. Onun üzərinə isə şabalı da əlavə edirəm. qayısını və alçanı əlavə edirəm. Qeyd etdim ki, mən qayısını, alçanı və kişmişi 1 yarım saat soyuq suda saxlamışam. O zaman daha yumşaq olur və şişmiş olur. 15 dəqiqə ağz açıq formada qovururuq və artıq mənim qaram hazırdır. İndi düyünü süzürəm. Qeyd etdim ki, düyünü 1 saat adi, duzsuz, soyuq suda saxlamışdım. O zaman düyü daha şişir böyüyür və duz atdığım, əlavə etdiyim suya düyülərimizi əlavə edirəm. Artıq düyünü Bir 15 dəqiqə qaynatdıqdan sonra süzürəm. Üzərinə isə bir çaşqa, yəni stəkan yarım duzlu soyuq su əlavə edirəm. Ondan sonra şah plov hazırlayacağam. Qazanın dibini yağlayıram bol yağla. Hardasa 5-6 qaşıq kərə yağı əlavə etdim. İndi yuxularla onun içərisini. Və məndə kvadrat uzun yuxa olduğu üçün mən onu iki hissəyə böldüm və iki qat qoyuram n qazanın dibinə iki qat yuxanı qoyuram və uzun olduğu üçün yenə qeyd edirəm. Mən yuxuları iki hissəyə bölüb qazanın hər tərəfini dairə şəklində yuxa ilə doldururam. İndi yenə yuxuların üzərindən yağ əlavə edəcəyəm. Təxminən 3-4 qaşıq və yaxud da 5 qaşıq kərə yağı əlavə edirəm. İndi aşın ıı, düyüsündən demək olar ki, düyünün yarısına qazana əlavə edirəm. Yarısına əlavə etdikdən sonra aşqaranın hamısını əlavə edəcəyəm həmin bu ağ düyünün üzərinə. Bu formada düyünü deməli yarısını əlavə etdikdən sonra sarı kök vururam və qaranı əlavə edirəm üzərinə. Düyümüzün qalan qismini də əlavə edirik, yenə qazana. Ə, qeyd etdim ki, düyünün ə, yarısını əlavə etmişdik, aşağı hissədən, birinci hissədən, orta hissəyə qaranı, üzərinə isə yenə ə, qalan düyünü əlavə edirik, yenə üzərinə sarı kök əlavə edirəm. Ə, yağ əlavə edirəm. Aşyağı sevdi üçün hər hissəsinə yağ əlavə edəcəm və indi yuxaların bükülükdən sonra yuxarının üst hissəsinə də yağ əlavə edəcəyəm. Və sonda kiçmişləri mən gördüyünüz kimi üzərinə əlavə etdim. Yəni aşqaranın içərinə deyil. Üst hissədə düyünün üzərinə əlavə etdim kiçmişləri və budur hər tərəfini bükürəm yuxaların. İndi üzərinə bolca yağ əlavə edəcəyəm. Təxminən 6-7 xöreh qaşığı yağ əlavə edirik. Və üzərini 2 qat foliqə ilə bükürəm. Və ikiqat hava alqa ilə büktükdən sonra diş çöpü vasitəsilə bu formada deşiklər açırıq ki, aşağı hava keçsin, üzəri daha yaxşı bişsin. 200 dərəcəlik öncədən isidilmiş sobaya göndərirəm. Artıq 2 saatdır, 2 saatdan bir az az, saat yarım demək olar ki, bişdi. 90 dəqiqəyə artıq bişdi. Budur, möhtəşəm görünüşlü, gözəl, dadı Əla. Yeməklərin şahı. Hər kəsin bac bacara bilməyən insan belə inanın ki, bunu bacaracaq, çünki çox asandır. İlk mətbəxə girən xanımlarımız belə bişirə biləcəyi çox asan bir yeməkdir. Həm dadlı, həm gözəl. Pişirin, yeyin, nuş olsun. Kanalıma da abunə olmağı, like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Sağ olun.